21. əsrin fəlakəti, ölkə prezidentinin mütəmadi göstəriş və mesajları hələ ki Sabirabad rayon rəhbərliyinə çatmır. Bu qənaətimizin sübutu rayonda yaşayan bu ailənin acınacaqlı həyat yaşamıdır. Baxın, ailə rayonda icra hakimiyyəti rəhbərliyi və bələdiyyə strukturu olduğu halda müraciətinin nəticəsiz qalması səbəbindən mediaya üst tutur. Vətəndaş yaşayış durumunu və bununla bağlı müraciətini inandığı və güvəndiyi ölkə prezidentinə çatdırmağı xahiş edir. Bizə heç bir dövlət məmurları tərəfindən köməli göstərilmir. Hətta mən bu evdə yaşadığım halda sosial yardım da ala bilmirəm. Ona görə sizə şikayət ərizəsi ilə bildirmişdim ki, yan gəlib çəkəsiz, işıqlandırasınız. Yəni, mən də dərdimi kiməsə demək istəyirəm, amma mən qapımı açan yoxdur. Hətta prezident aparatına da gedmişəm, icra Sabirabad rayonu icra başçısına da gedmişəm, hətta rədd cavabı veriblər. Prezidentimizin yoldaşı Mehriban xanım, yəni heç birinin bu şeydən xəbəri yoxdur. Biz hal-hazırda Heydər Əliyev fondunun himayəsində olan bir ailəyik. Amma bu aşağı məmurlar heç biri baxmırlar. Öz icramıza gedmişəm, mənə demişəm ki, mən yaşadığım yer budur, özüm xəstəyəm, yolda evladımın birini itirmişəm, iki də məktəbli uşağım var, birinci, ikinci sınıfda oxuyur, biri birinci sınıfda oxuyur, mənə bir köməklə, mənə yardım ilə, mənə deyib Səhəz Dağbaşı, mən 10 dənə siment verə bilərəm, mən 10 dənə simentlə neynəm ev tikə bilərəm, mənə deyir 50 manat 100 manat səhpul verərəm, ondan başqa bizdə elə bir layihə yoxdur prezident tərəfindən. Axı mən də təkrarən ondan soruşuram, axı biz Heydər Əliyev fondunun himayəliyində olan bir insanıq, ailəyik. Bizə harca köməklik olunmalıdır. Bizim sosial yardımımızı düzəldə bilmirik. Haradan deyirik, irəl gəlir. Böyük heç bir aydınlıq gətirmirlər. Bu adı qura məcburam ki, mən dərdimi hara deyim bilmirəm. Burada yaşayıram, deməli, 9 ildir. Hal-hazırda 9 ildir burada yaşayıram. Yəni, heç bir şey deyə bilmirəm. Evladımın biri bu evdə yaşaya-yaşaya onkoloji xəstəliyi tapdı 2 il. Bakı şəhərində yəni onkologiyada yatdı yoldaşımla bahəm. İndi də evladımın biri də, ikinci evladım da rəhmətə getdi. O ikinci evladım da, yəni duzu var, yel var, belə deyək. Yəni indi o da malicə elətdirməliyəm, artıq pulum yoxdur. Nəsə belə çətinliydi, heç bir yerdən gəlirim yoxdur. Bu icra başçısına da dəfələrlə deyirəm, icra nümayəndələrinə deyirəm, heç biri baxmırlar. İndi mən neyini, mən dərdimi kimə deyim bilmirəm. Bu da 21-ci əsrin Sabirabadı, vətəndaşın haqlı, narazılığı, rayon rəhbərliyi vətəndaşı dinləmək və problemlərini həll etmək üçün vəzifəyə təyin olunur. Əgər vətəndaş acınacaqlı həyat yaşayırsa, demək o rayonda heç bir problem həll olunmur. Prezidentimiz cənab İlham Əliyevə mənə yalnız o kömək eləyə bilər. Başqa çünki aşağı dövlət məmurlarının hamısının yanına gedmişəm, hamısı rədd cavabı veriblər. Hər harasa məktub yazmışam, ərzə yerinə şikayət eləmişəmsə, yenə də rədd cavabı veriblər. Yalnız prezidentimə, prezidentimin yoldaşına Mehriban xanıma buradan üzümü tuturam, kömək istəyirəm. Rayonun səlahiyyətli şəxslərinin bu davranışı rayon sakininə qarşı açıqca saymamazlıqdır. Biz çəkdik, göstərdik. Güman edək ki, rayon rəhbərliyi bir yana qalmayacaq. Əmin olaq ki, bu reportajdan sonra rayon rəhbərliyi ağır durumda yaşayan bu ailə ilə maraqlanıb problemlərini həll edəcək. Qarşı tərəf mövqeyini bildirə bilər. Mövzunu diqqətdə saxlayacaq.